Rus işğalçılarını öz aviasiyası bombalayıb. Ukraynada Rusiya aviasiyası öz motatçı briqadasının hissələrini Ukrayna ordusu ilə səhv salaraq bombalayıb. Bu barədə Facebookda jurnalist Roman Tsimalyuk məlumat verib. Stat. Ukraynada gedən döyüşlər zamanı 38-ci ayrı motatçı briqada Rusiya aviasiyasının öz qoşunlarını Ukrayna silahlı qüvvələrindən ayrı bilməməsi səbəbindən xeyli şəxsi heyət itkisinə məruz qalıb. Statın sonu. Jurnalistin sözlərinə görə aviasiya tərəfindən öz mövqelərinin bombalanmasından sonra 38-ci motatçı briqadanın komandiri polkovnik Kurbanov Andrey Borisovich, Şərq Hərbi İdarəsinin komandiri general polkovnik Aleksandr Yurevich Çaykodan ona bir daha belə hava dəstəyi verməməyi xahiş edib.